Bir neçə gün əvvəl Bakıda bankomatdan külli miqdarda pul oğurlayan şəxsin digər cinayətləri üzə çıxıb. Rentazın məlumatına görə Xətai rayonu Axundov küçəsində qaraşdırılmış bankomatı qaynaq aparatı ilə kəsib, içindən 40 min manat oğurlayan İmişli rayon sakini 31 yaşlı Orxan Əhmədovun bir neçə banka məxsus bankomatlardan 100 min manatlarla pulu ələ keçirdiyi üzə çıxıb. Araşdırmalar zamanı məlum olub ki, Orxan Əhmədov başqa-başqa vaxtlarda özünün əvvəlcədən seçdiyi və pulla dolu olan bankomatları hədəf seçib. O, pensiya və müavinətlərin verildiyi vaxt əvvəlcədən müəyyən edilmiş və kədlərdə insanların az olduğu yerlərdə özünə məxsus aparatla bankomatları gizli formada kəsərək pulları ələ keçirilmiş. Məlum olub ki, Orxan Əhmədov keçən il iyul ayında Biləsuvarda məcburi köçkünlər üçün salınmış 3 saylı qəsəbədə Cəbrayıl rayon telekommunikasiya qovşağının həyətində yerləşən bankomatı gecə saatlarında qaynaq aparatı ilə kəsib. O, bankomatdakı 147 min manat pulu oğurlayıb. Hadisənin sabahı günü yerli sakinlər pensiya və müavinətləri almaq üçün yaxınlaşdıqda bankomatda pulun olmadığını görüblər. Bundan başqa Orxan Əhmədov keçən ilin avqustunda Şirvan şəhəri Hacı Qəhrəmanlı qəsəbəsi Rəsulzadə küçəsindəki bankomatda gecə saatlarında eyni üsulla doğrayıb. O, bankomata yerləşdirilmiş 43.270 manatı götürərək aradan çıxıb. Onun növbəti hədəfi isə Salyan rayonu Sarvan kəndindəki bankomat olub. Keçən ilin sentyabrında gecə saatlarında qeyri-qanuni yolda kənddəki poçt şöbəsində daxil olan Orxan banklardan birinin bankomata yerləşdirdiyi 155.556 manat pulu xüsusi yollarla çıxardı. O, gizli şəkildə kəndi tərk edib. İz itirmək üçün oğurluq etdiyi rayonlara bir də qayıtmayan Orxan növbəti dəfə Ucara gedib. O, keçən ilin dekabrında Ucarın Qazıqumlaq kəndində icra nümayəndəliyinin həyətində quraşdırılmış bankomatı da qaynaq aparatı ilə doğrayıb və oradan 10.591 manat götürərək aradan çıxıb. Araşdırmalar zamanı məlum olub ki, Orxan Əhmədovun uğursuz oğurluq cəhdi olub. O, Biləcərdəki dəmir yolu xəstəxanasının həyətindəki bankomatı doğramaq istəyərkən kimisə yaxınlaşdığını görüb və oradan qaçıb. Son olaraq, Bakının Xətai rayonunda bankomatı kəsərək 40 min manat çıxaran şəxs kamera görüntüləri və digər vasitələr vasitəsilə müəyyənləşdirilərək yaxalanıb. O da məlum olub ki, Orxan Əhmədov əvvəllər məhkumluq həyatı yaşayıb və oğurluq hadisələrini törədərkən iz qoymurmuş. Onun son vaxtlar varlanması, özünə yaxşı həyat şəraiti qurması bir çox insanlarda şübhə yaradıbmış.